Sosial şəbəkələrdə Bakının mərkəzində qələbənin qeyd olunduğu görüntülər yayılıb. Kadrlardan görünür ki, Azərbaycan, Türkiyə və Rusiya bayraqları dalğalandırılır. Qeyd edir ki, 24 saat davam edən lokal xarakterli antiterror tədbirlərinin dayandırılması barədə razılıq əldə olunub. Belə ki, Qarabağın erməni sakinlərinin nümayəndələrinin Rusiya sülhməramlı kontingenti vasitəsilə müraciətini nəzərə alaraq 2023-cü il sentyabrın 20-sində saat 13:00-da lokal xarakterli antiterror tədbirlərinin dayandırılması barədə razılıq əldə olunub.